Yeni Zelandiyadakı Franz Josef buzlağı hər zaman öz ölçüləri ilə fərqlənib. Lakin son 10 il ərzində o əhəmiyyətli dərəcədə kiçilib. Bu illər boyunca buz nəhəngi 800 metr geri çəkilib. Bunu səyahətçilər üçün turist cığırlarında quraşdırılan məlumat stendləri sübut edir. Bu barədə Euronews xəbər verir. İsveçrənin Sürix Universiteti nəzdindəki buzlaqların monitoringi üzrə Beynəlxalq Mərkəzdə professor Mikhail Sempin rəhbərliyi altında çalışan alimlərin hesablamalarına görə Yeni Zelandiyada buzlaqların ərməsinə, dünya okeanında suyun səviyyəsinin qalxması da səbəb olub. 1961-ci ildən başlayaraq buzlaqlar 9 trilyon tondan çox buz itirib. Bu, böyük rəqəmdir. Mən bunun sahəsi Almaniyanın ərazisi qədər qalınlığı 30 metr olan nəhəng buz kütləsi kimi təsəvvür edirəm. Buzlaqlar baş verənlərə müəyyən bir vaxtdan sonra reaksiya verirlər. Bu səbəbdən hətta biz atmosferə atılan tullantıları dayandırsaq belə, buzlaqlar yenə də kilometrlər boyu əriməkdə davam edəcəklər. Çünki onlar ötən illərdəki iqlim dəyişmələrinə hələ tam reaksiya verməyiblər, deyə Mikhail Semp bildirib. Beynəlxalq alimlər qrupu tərəfindən təqribən 19 min buzlaqda aparılan tədqiqatın nəticələrinə görə, onların əriməsinə dünya okeanının təxminən 1/3 səviyyədə qalxması səbəb olub. Bəzi mütəxəssislərin fikrincə, gələn yüzillikdə buzlaqların əksəriyyəti tamamilə yoxa çıxa bilər.